Xəbər verdiyimiz kimi, kommersiya hüquqi şəxslər Kod Cluster şirkəti kimi fəaliyyət göstərə bilərlər. Həmin şirkətlərin nizamnaməsində əhəmiyyətli qərarların Kiçik və Orta Biznesin İnkişafı Agentliyi ilə razılaşdırmaqla yerinə yetirilməli olduğu əksini tapmalıdır. Kod Cluster şirkətinin fəaliyyət sahəsi 3 istiqamətdən birinə uyğun olmalıdır. Bunlardan birincisi, ölkədə istehsal edilməyən yeni rəqabət qabiliyyətli məhsul yaradılması, ikincisi, istehlakın 50%-dən çox hissəsinin idxal hesabına ödənilən məhsulun yaradılması, nəhayət, üçüncüsü, qonaqlama və yerləşdirmə xidmətlərinin göstərilməsidir. Kiçik və orta biznesin tənzimlənməsi və təşviqi departamentinin müdiri Fuad Məmmədovun sözlərinə görə, Kod Cluster şirkəti reyestrə daxil edildiyi tarixdən 7 il müddətinə mənfəət vergisindən, həmçinin idxalda əlavə dəyər vergisindən azad olunur. Mikro, kiçik, orta sahibkarlıq subyektləri, yəni iştirakçı olan, klasterin iştirakçısı olan sahibkarlar, onlar yalnız Kod Cluster şirkəti ilə bağladıqları müqaviləyə əsasən əldə etdikləri gəliri kapital xarakterli xərclərə, yəni əsas vəsaitlərin alınmasını, xərclədiyi hissəsini gəlirdən və mənfəətdən azad olunacaq. Yəni, müəyyən güzəştlər var onlar üçün, amma hər bir halda mikro, kiçik, sahibkarlıq subyektləri üçün klasterlərdə birləşməsi artıq onlara müəyyən üstünlüklər verəcəkdir. Çünki onların qarantiya verilmiş müqavilələri, sifarişləri olacaq, iş həcmi olacaq. Kod Cluster şirkətinin həyata keçirəcəyi layihə üzrə investisiyanın minimum həcmi də müəyyən edilib. Bakı şəhərində fəaliyyət göstərən şirkətlər üçün bu məbləğ 5 milyon manat, Bakı ətrafı qəsəbələr və Abşeron rayonu üçün 3 milyon manat, Sumqayıt və Gəncə şəhərləri üçün 2,5 milyon manat, digər şəhər və rayonlar üzrə 1,5 milyon manat nəzərdə tutulub. Naxçıvan Muxtar Respublikası, Füzuli, Xocavənd, Ağdam, Tərtər, Ağcavədi, Goranboy, Göygül, Gədəbəy, Daşkəsən, Qazax, Tovuz, Ağstafa, Lerik, Yardımlı, Balakən və Qusar rayonları üzrə bu məbləğ isə 0,5 milyon manat olacaq.